8 nəfərlə necə yaşamalıyam bu həyatda? Əfqanistanda, Qarabağda can qoydum, belə əlil oldum, qazi oldum. Bu bugünkü günündə çöldə qalmaq üçün, bu yaşımda çöldə qalmaq üçün. Mən yenə deyirəm, üzümü prezidentimə tutub, prezidentimdən kömək istəyirəm. Sabirabad rayon Həşimxanlı kənd sakini Qazi Şirvan Əsadov deyir ki, o Əfqanistan və 1-ci Qarabağ döyüşlərində iştirak edib və yaralanıb. O bildirir ki, yaralandığı üçün ona 2-ci qrup əlillik təyinatı verilib. İndi isə onun əlilliyi müddəti bitdikdən sonra o müraciət etsə də indiyənə dək cavab verilməyib. Əlavə edir ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən onun ev növbəsi gəldiyini deyərək yaşadığı kənddə olan evi söküblər və yenisi tikiləcəyini deyiblər. Ev sökülsə də yenisi tikilməyib. Şikayətçi kanalımız vasitəsilə ölkə rəhbərliyinə müraciət edərək ona köməklik göstərilməsini xahiş edir. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Mən Əfqanistanda vuruşmuşam 2 il, 85-ci ildən 87-ci ilə. Sonradan gəlmişəm Ulu Öndər Heydər Əliyevin Əfqanistan veteranlarına müraciətindən sonra qatılmışam Murovdağ döyüşlərinə. Mən bugünkü gün, yenə deyirəm, bugünkü gün mənim evimi gəlib, yaşadığım evi sökülüb Nazirlik tərəfindən. Mənim evimi tikmirlər. 8 aydır kirayələrdə yaşayıram, 8 baş ailə ilə. Mən neynəməliyəm? Mən bugünkü gün 44 günlük vətən müharibəsində dəmir yumruğunu göstərən İlham Əliyev cənablarına xahiş edirəm. Adiyyatı məmurlara da o dəmir yumruğunu göstərsin ki, mənim kimilər çöldə qalmışam. Əmək və Əhalinin Sosial Müdafiəsinin Nazirliyi tərəfindən göndərilən şirkət mənim 35 ildir tikdiyim evi söküblər, yerini qazıblar ki, sən ev osurun çatıb, evimi tikmək üçün. Mənim evimi tikmirlər. İndi 8 aydır ki, mən kirayələrdə yaşayıram. Nə təzminatımı ödəmirlər, nə də ki, mənim evimi tikmirlər. Mən bilmirəm, mən necə yaşamalıyam, 8 nəfərlə necə yaşamalıyam bu həyatda. Əfqanistanda, Qarabağda can qoydum, belə əlil oldum, qazi oldum. Bu bugünkü günündə çöldə qalmaq üçün, bu yaşımda çöldə qalmaq üçün. Pensiyamı da kəsiblər, iyul ayının 7-sindən də əlilliyimə stop verilibdir. Əlillərin bərpa mərkəzində hərbi həkim komissiyası tərəfindən. Mən bilmirəm, nə səbəbə verib. Onu özüm də bilə bilmirəm ki, nə səbəbə verib. Müraciət eləmişsiniz? Müraciət eləmişəm. 7-si iyulda mənə əyanı müayinəyə çağırıblar. Mənə deyirlər ki, get sən travmatologiya institutundan rəy al. Gedmişəm, rəy də almışam. MEG-dən də almışam, TOK-dan da almışam, cərrahdan da almışam. Ayağımın donatması, güllə yarasının alması, sinirlərimin zədələnməsi, damarlarımın yığılması. Bugünkü gün yerişimdə əziyyət çəkirəm. Ailə, uşaq yanında mən durub özümə bir stəkan çay süzə bilmirəm. Əlim, ayağım əsir. Kanal 13 olaraq məsələ ilə bağlı Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Tural Qurbanovla əlaqə saxladıq. Onun sözlərinə görə vətəndaş Əsədov Şirvan Mustafa oğlu Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyində əyani müayinə edilib. Yaralanmaya məxsus çapıq sahəsi aşkar olunsa da, sol aşağı tərəfin hərəkət məhdudluğu müəyyən edilməyib. Bu səbəbdən də mövcud qanunvericiliyə müvafiq olaraq şəxsin tam rehabilitasiya olması barədə qərar qəbul edilib, deyə o bildirib. Daha sonra Nazirliyin Sosial Xidmətlər Agentliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəhbəri Murad Həşimova sorğu ünvanladıq və o xəstə olduğunu və bizə məsələ ilə bağlı məlumat veriləcəyini bildirsə də, sorğumuza cavab verən şəxs tapılmadı.